Birbirine mehriban olsalar her şey düzelir, her şey de rahat gelir. Memnun musun öyle Cumhur Sanki? Burada bir epizodumuz olur, Külmer epizodumuz olur. Cumhur'u memnun, o biraz benden iriydi dedim de. Ben de balazım. Ay olmaz. O vakit bizim vaktimizde biz der, kerenti deyirler, deryazın ot biçerdi, yabani ot yığardık. Yok estradadır, refti, zaddı, bunları ben kulak asan adam değilim, yalan değil. Yaşadığım memlekette, devlette o benzin seleke kalkmamalıdır. Çünkü o nöqtən qarmamalıdır, o bizim, hamısı bizim öz devlətimiz. Hoş gəlmişsiniz Gündüz dayı, bizim kanalımız üçün studiyasına. Sizi burada görməkdən məmnunuq. Dəvətimizi də qəbul elədiyiniz üçün sizə təşəkkür edirik. Birinci sualımız sizə belədir ki, gözləyirdinizmi nə vaxtsa belə sosial mediada fenomen olmağı və yaxud da sosial medianı nə vaxtsa təsəvvürünüzə gətirməsəniz də ümumiyyətlə ölkə üzrə nə vaxtsa belə məşhurlaşacağınızı gözləyirdinizmi? Çox sağ olun, çox var olun mənə çağırdığınız üçün, mənə yer verdiyiniz üçün Allah razı olsun, Allah köməyiniz olsun birinci dərəcədə. İkinci dərəcədə sosial mediada mənim məşhur olmağım, mənim irəli getməyim, mənim nə deyim, üzə çıxmağım. Yəni Allah Taala şükür ki hamıya bir yol verir, mənə də bu yolu verdi. Şükür məsləhətinə Allahım. Məmnunsuzmu? Xoşbəxtsizmi? Bəli, yəni görürlər, tanıyırlar, sayırlar, seçirlər, sevinirlər, zənglər eləyirlər. Şükür, yaxşıyam, yaxşıdır. Xoşunuza gəlməyən məqamları zəhmət olmasa səsləndirərdiniz? Xoşuma gəlməyən məqamlar, yəni bəziləri zəng eləyib lağlaq eləməyi, bəzilərini nə bilim, Facebookda mı, TikTokda mı, yəni sosial mediada da lağlağıya çevirməyim bu gündəmə gəlməsin. Mən biraz belə pis təsir edir ki, yəni bunun nə mənada ki sən məni lağ eləyirsən? Niyə lağ eləyirsən ki sən məni? Nə olub ki? Sənə də bax, mənə də bax da. Bu mənada. Sizin o çəkdiyiniz videoları, siz hansısa mesajlar ötürürsünüzmü? Orada sizin istifadə elədiyiniz mahnılar nəyəsə ifadə eləmək istədiyiniz üçünmü səsləndirirsiniz? Yoxsa necə? Yox, mən ifadə elətdirdiyim mahnılar, yəni çəkildiyim mahnılar, yəni özümə, hamısı özümə aiddir. Öz nətər deyim, balaca dünyamda özüm üçün bir nətər deyim, bir özüm feyziyab olmaq üçün onları çəkirəm, özüm də qulaq asıram. Yəni, mənim heç kimə mesaj göndərməyim, məktub göndərməyim, yəni ehtiyac deyil. Ümumiyyətlə, bu məişətdə hansı işlə məşğul olursunuz? İşiniz varmı hal-hazırda? Hə, mən Sumqayıtda Cəbrayıl rayonundan bir kişi var, onun maşınlarını sürürdüm, Yura adında. Elə onun maşınları, səbət maşınları sürürdüm, onlarla işləyirdim. İndi bu pandemiyaya görə biraz xəstələndim, naxoşladım. Onlarla qədər hələ iş fəaliyyətimi dayandırmışam. İşsizəm, bekaram, amma Allah qoysa Allah deyən olsun, Yura müəllimlə işləyəcəm. Lap yaxşı. Bəs maraqlı hadisələr necə yaşamamışsınız, məsələn, sizinlə təmasda olan insanlarla belə gülməli olsun və yaxud da elə sosial mesaj verə biləcək olsun və yaxud da dramatik də ola bilər? Var, niyə yaşamamışam. Bir dəfə mən müdürüm məni göndərmişdi Yura müəllim rayona işə getmişdim. Getdim, orada işlədim, oranın müdiriyyəti, işin müdürü. Nəsə bir problem olmuşdu, öz işçilərini qoyub mənim üstümə cummuşdu. Ay, sən mənim üstümə niyə cumursan ki, abla? Sənin işçinin o birisidir, mən şoförəm burada. Mən, məsələn, Yura müəllimin şoförəyəm, sən də şoför işçilərin başqalarıdır. Sən fəhləyini qoyub, mənim üstümə niyə cumursan ki? Burada bir epizodumuz olur, gülməli epizodumuz olur. Cummağı mənim üstümə, o biraz məndən iri idi, deyəm mən. Mən də balaca. Onu mənim üstümə cummağı biraz gülməli olub orada. Alnımın təri ilə, əl qabarımla uca sarayları tikən fəhləyəm. Zəhmət çəkdim, baş əymədim bir bəyə. Əl atmadım haram duza, çörəyə. Balam xoş günlərə qovuşsun deyə halallıq tumunu əkən fəhləyə. Dostlarımdan nökər də var, bəy də var. Alim də var, çoban da var, səy də var. Kim haqqın önünə çəkərsə hasar, polat qollarımla sökən fəhləyə. Allah bir yaxşı. Gündüz dayı, indi hal-hazırda bilirsiniz də, ölkədə siz gənclər arasında çox populyarsınız. Gənclərə nəsə demək istədiyiniz sözlər, mesajlar və yaxud da onları necə görmək istəyirsiniz Azərbaycan gəncliyini hal-hazırda? Özü də xüsusən də bu 44 günlük bir müharibədən çıxmış ölkənin gəncliyinə, onların fonunda, onların içində gedən bütün gəncliyə. Valla mən ona belə bir sual, cavab verə bilərəm ki,
Mən özüm də Qarabağ qazisiyəm. Mən də müharibə veteraniyam, Qarabağ əlliyəm. O nöqtəyə nəzərdən ki, bu 44 günlük müharibədə Allah canlarını sağ eləsin, şəhidlərimiz Allah rəhmət eləsin, əllərimizin Allah canını sağ eləsin, prezidentimizin Allah canını sağ eləsin ki, bu 44 gün ərzində bu torpaqları almağa bizə kömək elədi. Arxamızda durdu. Şükür Allaha. Onu deyə bilərəm ki, yəni bugünkü gənclər elə bilsin geyimlərimmi, nətə deyim sana bir öz nətə deyim bir vit fasonlarımmı, özlərini niyə belə cavana kimi aparmırlar, o vaxtın cavanları kimi aparmırlar, mən ona bir balaca elə bir nətər deyim sizə, pis baxıram. Necə görmək istəyərsiniz indiki gəncləri, laq geyim tərzi olsun, düşüncə tərzi olaraq, necə görmək istəyərdiniz? Görmək istəyərdim ki, yəni bir oxusunlar, kitab oxusunlar, qazet oxusunlar, bu telefondan əl çəksinlər. Oxumurlar, valla oxumurlar. Mən kitab oxuyan cavan görməmişəm. Mən nə deyim yalandan. Mən ancaq elə kim, hansı cavan görmüşəm, əlində telefon görmüşəm. Bir kitab əlinə, o vaxt bizim vaxtımız kimi kitab əlinə alıb oxuyan zaman görməmişəm indi. Yəni belə hesab edirsiniz ki, əgər kitab oxusaydılar, qəzet jurnallarla maraqlansaydılar, onların bu günləri həyata baxışı biraz başqa cür olardı. Bəli, daha da gözəl olardı, daha da bugünkü devrə uyğun ola bilərdi. Bugünkü gün, məsələn, telefonla yox, kitabla maraqlansaydı, bilərdi ki, bugünlər gedişat nədən gedir, söhbət nədən gedir, niyə bu cəmaat bu gündədir, nə tərdi, necədir, bilə bilərdilər. İndi ki, baxmırlar deyin, ancaq telefonla, Facebookla, nə bilim, nəyinəsə məşğul olurlar, mən bilmirəm da nədir telefonda. Müharibə dövrünüzə keçdi dayı sizin üçün. Siz birinci Qarabağ müharibəsinin qazisi söz, bildiyimiz qədər ilə sizin güllə yaranızda var ayağınızda, sizin vaxtı ilə o böyük döyüş yolları keçmişsiniz, indi sizdən necə deyərlər, sonraki nəsillər getdilər, orada döyüşdülər, biz bilirik ki, siz də ora qatılmaq istəyirdiniz. Bu necə hisslər idi bunlar? O, nə yaşayırdınız? Bax, o müharibə başlayan gündən, davam edən gündən, bitən günlərə kimi xahiş edir, bizlə bölüşərsiniz. Müharibə başlayan gündən, elə qərar verilən gündən, mən özüm də yəni, can attım ki, çox can attım getməyə. Mən öz vankomatımıza da getdim, orada xahiş elədim, müraciət elədim. Mənə kağız verdilər, sənət verdilər ki, get çağıracaq səni. Mən getdim o sənətin, mənə çağırmağını gözlədim, çağırmadılar. Yəni bu 44 gün ərzində özüm-özümdə, yəni ora getməməkdə, onlarla nətər deyim, bir yerdə olmamaqda özümü biraz aşağılıq hiss elədim. Amma mən orada olmalıydım. Çünki mən o döyüşləri, o qanlı qadalı günləri görmüşdüm. Biz orada, məsələn, indi şükür Allaha millətimizin də Allah canını sağ eləsin, millətimiz də kömək elədi, bizim ordumuz da güclü kömək elədi. Amma o vaxt bizim ordumuz var idi, amma az idi. Bizə yemək də olmurdu. Biz bir buxanka çörəyi 32 nəfərə bölüb yiyən adamlar olmuşuq. Yəni, bizim orada çox, nətər deyim, acdığımız olub. Amma indiki dövrdə şükür Allaha, hər şeyimiz bol oldu. O 32 nəfər döyüş yoldaşlarınızdan indi də münasibətləriniz qalanı varmı, danışırsınızmı? Rəhmətə gedəni də var, qalanı da var, görüşdüyümüz də var, indi yəni bütün rayonlarda var, Sumqayıtda da var, məsələn Bakıda da var. Görüşürük, əlaqə saxlayırıq, danışırıq. Ümumiyyətlə, bu birinci Qarabağ müharibəsi dövründə siz Qarabağ qazisi və veteranı gedirsiniz. Sizin haransısa bir təşkilatınız, üzvü olduğunuz bir təşkilat varmı? Onlarla bir təşkilat tərəfində fəaliyyət göstərirsiniz, yoxsa necə? Yox, mən heç bir təşkilatda üzv olmamışam, heç bir təşkilatdan da dolanmamışam, heç nətər deyə belə yararlanmamışam. Elə özüm üçün, öz yəni, gücümə, öz hünərimə yəni, bu yerə gəlib çıxmışam. Mən yəni, heç nə eləməmişam. Tez bəzən vaxtlarım kəsi qalır, nə qocalıq qalır, nə gəslik qalır. Nə qocalıq qalır, nə gəslik qalır. Dünyadan doymuşam deyən kən sanır, hər insan qəlbində min ad yanır. Düşün kainatını bilsiniz sən. Sosial çətinliklərlə bağlı siz özünüzdə hiss edirsinizmi? Məsələn, bir çox sosial şəbəkələrdə istifadəçilərində görürsünüz ki, belə mesajlar var ki, və yaxud da rəylər var ki, neftin qiymətinin aşağı düşməsinə görə Azərbaycanda necə deyirlər, biraz sosial çətinliklər var. Valla onu deməkdə mən bir dəfə bu dedim, bu benzin sələqə qarmağın. Yəni, indi də yenə vurğuluyuram. Yəni, mənim devlətimdə, mənim torpağımda, mənim nətər deyimi bu
yaşadığım memlekette, devlette o benzin sələkə qalmamalıdır. Çünki o nöqtən qalmamalıdır ki, o bizim, hamısı bizim öz devletimizdə çıxır. Öz devletimizdən, nətər deyim, ortaya çıxan bir qanalar da bizim devletimiz ondan yararlanır. Azad olunmuş torpaqlara necə? Getmək istəyirsiniz? Ümumiyyətlə, müraciət eləmişsiniz bununla bağlı? Bəli, getmək istəyirsən nədir? Hələ bir dəfə də getmişəm Dağcı Cəbrayilə qədər. İmkan varsa kəflə yaşa, əldən vermə gödəyə əmri. İmkan varsa kəflə yaşa, əldən vermə gödəyə əmri. Nə tez gəlib, nə tez gedirək, dostlar sanki qovur küləyə əmri bana. Həyatda hər şey özünüz nail olmuşsunuz. Həyatda bugünkü yerdə, bugünə kimi nail olduqlarınızdan məmnunsunuz mu? Çevrilib arxaya baxanda nə görürsünüz? Bəli, hər şeydən məmunam, şükür Allah. Allah Teala hərənin qismətini bir cür verir, mənə də bu cür verir. Şükür Allah. Hər bir nailiyyətimdən məmunam. Bunun bir formulu, bir, bu əzimkarlığın, bu nailiyyətlərin bir düsturu var mı? Bir formulu var mı? Onlara da deyəsiz istifadə edirlər. O düsturu var, o formulu var. Bugünkü gün bizim cavanlar, laf belə mənim özüm üçün də götürmək şərtinə. O, ay dəymə, ay yıxılarsan, ay əziyyət çəkmə, ay olmaz. O vaxt bizim vaxtımızda biz kərənti deyirlər, dəryazın ot biçərdik, yabanın ot yığardıq, taya yığardıq, atın belində, at arabasına ot gətirərdik. İndi heç evdən çölə çıxan yoxdur. Uşaq hamısı telefonu alıb əlinə oturub, elə ancaq telefonla məşğuldur. Nə heyvana baxan var, nə çölə baxan var, ancaq uşaq evdədir. Ata, ana da dinlə uşağın yıxılmamaq üçün, əzilməmək üçün, narahat olmamaq üçün deyir, demir, demir, qoçsun orada. Gələk valideyn də o uşağa deyək, ay bala, dur, git, bir günləri sənin filan işi görmərsən. O işi gör ki, səhərki gün az qalmayasan. Bizim cavanlar da o fikirləşməlidir ki, səhər az qalmamaq üçün bir günləri gedməsi bir iş görməlidir. Kişi qulpuna yapışmalıdır. Bu mənada. Gündüz dayı, sosial mediada hal-hazırda nə qədər izləyiciniz var, müxtəlif medyalarda? Sosial medyalarda çoxdur izləyicim. Elə bir 80 minə yaxın, 800 minə yaxın TikTokdadır. Harasa 1 milyon 875 min də Facebookdadır. Yəni, çoxdur izləyicilərim. Yəni, məsələn, xaricdən izləyicilərim var. Bir 600, onlar 600-560 min də xaricdəndir. Xaricdən künaya da çağırırlar məni, bura seriallara da çağırırlar məni, məsələn, dəvətlərə də çağırırlar məni. Yəni, çoxdur mənim izləyicilərim, şükür Allah. Necə baxırsınız, filmlərə qatılmaqla bağlı nə düşünürsünüz? Ümumiyyətlə, qatılmaq fikriniz varmı? Valla, indi mənim rejissorum yaxşı olsa, film nədir? Künaya da çəkilərəm, tək film olsa nə var idi ki? Künalara da çəkilərəm, seriallara da çəkilərəm. Bu, mənim üçün yəni, belə problem deyil o. Problem olmaz məncə, mənlə bilirəm. Hal-hazırda show biznesdən, Azərbaycandakı müğənnilərdən kimləri dinləyirsiniz, kimlərə qulaq asırsınız, kimləri bəyənirsiniz və yaxud da bəyənmirsiniz? Müğənnilərin hamısı. Müğənnilərin hamısı gözəl oxuyur, hamısı qəşəng oxuyur, hamısı da xoşuma gəlir. Çoxunu da bəyənirəm, çoxunu da nətər deyim belə, öz nətər sizə başa salım. Xüsusi simpatiyanız olur? Xüsusi Babəkə. Muğam ifadçısı Babəkə. Babək müəllimə, bir də Zülfiyə xanımın oğlu Babəkə. Bu iki babəklərə, adaş babəklərə. Çox, bir də Zülfiyə xanıma çox belə nətər deyim, qulaq asıram. Yəni, sazla ifa elədiyi üçün çox belə yəni, ürəyim asılır. Bəs müasir estrada ifaçılarından kimləri qulaq asırsınız, bəyənirsiniz? Yox, estrada, repti, zaddır. Bunları mən qulaq asan adam deyiləm, yalan deyiləm. Onu yalan danışa bilmərəm. 88-ci illəri, 90-cı illəri necə xatırlayırsınız? Necə yanınıza gəlir o illəri? Çox gözəl, cavanlıq illərim idi. Şux oğlan idim, heç dünya vezimə deyildi, heç belə eynimə gəlmək ki, gəlib belə bir zamanaya çıxarıq, xoş, xürrəm, atamsa, qanamsa, heç kefimdəyim, heç dünya vezimə deyildi. Məsəldir üzüyü tanarlar qaşdan, gend olan xainlən ürəyi daşdan, fürsət düşən kimi satacaq səni. Qədirli, namərddən səxa gözləmə, Mərdmazar adamdan səfa gözləmə, təmənnalı dostdan vəfa gözləmə. Sən bəs necə oldu ki, həmən xoş, xürrəm, dünyadakı qayğılardan xalib olan bir gənc birdən-birə qızğın Qarabağ savaşına atılmaq qərarına gəldi? Onu hansı məqamdan sonra qərar verdiniz?
Torpaqlarımızın erməni tapdağının altında mən əslən Ermənistanlıyam. Mən oranları tanıyırdım, onları bilirdim, onlar ürəksiz adamlardı. Onların ürəyi yoxdur. Bir Spartivin tapança ilə onlar Ceyran dağına bir məsələn bir 8 kilometr, 7 kilometr yolu qaçan erməni ömür boyu bizi güllata bilməzdi. Onun arxasında durmuşdular ki, onlar bizi güllatırdılar. İndi yani şükür Allah'a yenə də qaçdılar. Bizim de her şey öz qaydasındadır. Çox sağ olun Gündüz dayı. Sizi dəvət elədik. Dəvətimizi yerə salmadınız. Gəldiniz bizimlə həm söhbət oldunuz. Bir daha təşəkkürlər. Çox sağ olun. Mən də sizdən razıyam. Allah sizdən də razı olsun. Allah canınızı sağ eləsin. Həmişə kameranız əlinizdə olsun. Çox sağ olun. Təşəkkür. Çatacak